Ölkədə kölgə təhsili, repetitorluq artıb. Hər valideynin övladına xərclədiyi pul dövlətin bir neçə şagirdə xərclədiyindən daha çoxdur. Bu fikirləri deputat Etibar Əliyev parlamentin plenar iclasında 2024-cü ilin dövlət büdcəsinin müzakirəsi zamanı bildirib. Deputat qeyd edib ki, şagirdlərin dərslərdən yayınması gələcəkdə fəsadlara gətirib çıxaracaq. Bir çox abituriyent 0.50 bal yığır. Bu savadsızlıqdır. Hər il büdcəsi artan təhsil belə olmamalıdır. Əlavə olaraq Bağça və məktəbə qədər təhsilə rayonlarda pul ayrılmır. Niyə vəsaitin haralara xərcləndiyi açıqlanmır? Bəlkə elə vəsait ancaq Bakı şəhərində olan müəssisələr üçün xərclənir. Edilən struktur dəyişiklikləri elm üçün ayrılan vəsaitin səmərəli xərclənməsinə kömək edəcək, Sədr sahibi Qəfərova isə deputatın fikirlərinə irad bildirib. Yaxşı ki, söz demək üçün reqlament 15 dəqiqə verməmişik. Siz elə danışdınız ki, elə bir ölkədə təhsil yoxdur. Axı elə deyil. Heç o masa tikilən yeni binalardan deyin islahatlardan danışın. Özünüz təhsildən gəlmiş adamsınız. Bilirsiniz ki, təhsil sahəsində islahatlar 1 2 ilə nəticə verə bilməz.